bütün süni intellekt alqoritmləri, burada dil başa düşən, mətn oxuyan alqoritmlər ola bilər və ya şəkildən obyektləri tanıyan və onların adlandıran alqoritmlər ola bilər. Bunların hamısı aşağıda dərində statistikaya bağlı modellərdir. Statistika riyaziyyatın bir qoludur. Biz bunun haqqında dərslərdə işitmişik və ya xəbərlərdə statistik məlumat olaraq bundan işitmişik. Amma mənə elə gəlir, ona kifayət qədər əhəmiyyət vermirik. Adicə Bakı Dövlət Universitetinin riyaziyyat fakültəsində statistika olan sadəcə bir dənə dərs var, ehtimal nəzəriyyəsi və statistika və burada belə dərsin, semestrin sadəcə bir yarısında statistika keçilir. Amma başa düşməliyik ki, statistika riyaziyyatın digər növlərinə baxaraq biraz daha geniş tətbiqi olan bir sahədir. Ona görə bunun əhəmiyyətini haqqında danışacaq. Deməli, mən statistikanın tətbiqlərini üç yerə bölürəm, sadədən daha mürəkkəbə doğru. Ən birincisi primitiv statistikadır, harada ki, bu məlumatların aqreqasiyasıdır. Məsələn, Azərbaycan əhalisinin 35% Bakıda yaşayır, 5% Gəncədədir, 3% Sumqayıtdadır və s. Və ya COVID xəstəliyini götürək. Siz əgər bir COVID xəstəliyinə tutulmuş insanla ünsiyyətdə olsanız, haradasa 5% bu şərti rəqəmdir. Ehtimal var ki, o sizə ötürsün, düzdür? Bu məlumatın sizdə olmağının əsas məqsədi odur ki, siz hər hansı bir sistemi başa düşərsiniz daha yaxşı və bu sistemə düzəlişlər eləyəsiniz. Məsələn, COVID keysində gərək siz burdan hesablaya bilərsiniz ki, ötürücülük sürəti nə qədərdir və karantin rejimi tətbiq olunsun və ya olmasın və ya olacaqsa hansı rejimdə olsun. Bir başqa bir misal ola bilər ki, məsələn, götürək elə paytaxtımızdakı tıxacları, düzdür? Sizdə əgər kifayət qədər məlumat olsa paytaxtdakı bütün avtobusların marşrutları haqqında və onların dayanacaqları haqqında və hər istənilən iki dayanacaq haqqında gedən sərnişinlərin sayı haqqında və bir də sizdə data olsa şəhərdəki bütün yollardakı istiqamətdə olan maşınların sıxlığı haqqında. Məsələn, bu məlumat kameralardan yığıla bilər. Siz bunların hamısını bir yerə toplasaz və analiz eləsəz ən böyük sıxlıqlar, siz dəyişikliklər eləyə bilərsiniz, düzdür? Avtobus zolaqları və ya velosiped zolaqları və s. Amma bu data bizdə yoxdur. Ola bilər ki, bunlar bir yerdə yoxdur və ya mövcud deyil. Məsələn, maşınların sıxlığı üçün kameralara müəyyən alqoritmlar qoşulmalıdır. Amma problem təkcə yoxluqda da deyil. Problem ondadır ki, istənilən bir sistem və xüsusilə bu sistemin içində insanlar varsa, insanların qərar verməyi varsa tıxaclardakı kimi, bu çox kompleks olmağa başlayır. Və bu gəlir, gətirir bizi statistikanın ikinci tətbiq sahəsinə, ekonometrikaya. Ekonometrika adına görsəndiyi kimi iqtisadiyyat və statistikanın kəsişməyidir və daha çox səbəb-nəticə əlaqələrini araşdırmağa çalışır. Xüsusilə iqtisadiyyatda, sosial əlimlərdə, o yerlərdə ki, orada insan qərar faktoru var. Məsələn, ekonometrikanın ən çox belə baş sındırılan suallarından biri odur ki, məktəb və ya təhsil insanın həyatı boyu qazandığı gəlirə nə qədər təsir eləyir? Məsələn, siz 5 il məktəb təhsil almış ola bilərsiniz, 11 il almış ola bilərsiniz və ya universitetlə bir yerdə 15-17 il almış ola bilərsiniz. Hər bir fərd üçün bu maraqlı ola bilər ki, mən 1 il daha çox məktəbdə qalsam, gəlirim nə qədər artacaq və ya ölkə üçün də hüquq, hüquq tərtib eləyən orqanlar üçün də bu vacibdir ki, biz vətəndaşlarımıza nə qədər daha çox dəyər verə bilərik. Amma burada nüanslar biraz çoxdur. Əgər sizin əlinizdə elə bir data olsa ki, məktəbə getməyən insanların ortalama gəliri, bir il məktəbə gedən insanların ortalama gəliri, 2, 3 və s. Və siz bu aralardakı fərqlərə baxsanız, siz oradakı aradakı effekti tapmayacaqsınız. Sadəcə bu fərqlə effekti ölçməyə çalışsanız, sizin nəticələriniz biraz səhv olacaq. Buna qərəzli və ya təhrifli deyirik. Niyə səhv olacaq? Çünki götürək elə ən sadə keysi, oradakı məktəb 11 il təhsil və ya universitet 15 il təhsil, düzdür? Siz sadəcə bu iki qrup insanın ortalama gəlirlərini bir-biri ilə müqayisə eləsəz və fərqi götürsəz, orada arxadakı faktorlar gizlənmiş olur. Arxadakı faktorlar nədir? Məsələn, bu bir faktdır ki, ailəsinin daha yuxarı sosioekonomik statusda olan insanlar, ailəsinin gəliri daha çox olan insanlar universitetə getməyə daha çox meyillidir və eyni zamanda eyni insanlar həm də daha çox gəlir qazanmağa daha çox meyillidir və bu daha çox gəlir universitet yolu ilə gələn gəlirlərdən fərqlənə bilər. Məsələn, ola bilər ki, onlarda bir biznes qalıb və s. Ona görə siz təkcə o aradakı fərqə baxsanız, nüansı qaçırdasınız. Bunun üçün də ekonometrika lazımdır. Ekonometrikanın içində bəzi alətlər var, hansı ki, sizə bu qarışıqlıqların içindən çıxmağa
icazə verir, imkan yaradır. Gələk üçüncü statistikanın tətbiq sahəsinə, hansı ki ilk ikisindən onda fərqlənir ki, burada biraz daha ali, daha dərin statistik biliklər lazımdır. Bu da dövrümüzün ən məşhur mövzularından biri olan maşın öyrənməsi və süni intellektdir. Bütün süni intellekt alqoritmləri, burada dil başa düşən, mətn oxuyan alqoritmlər ola bilər və ya şəkildən obyektləri tanıyan və onların adlandıran alqoritmlər ola bilər. Bunların hamısı aşağıda dərində statistikaya bağlı modellərdir. Yəni siz düzdür, dərin statistik məlumatları bilməlisiniz, amma statistika ilə həm bunları başa düşə bilərsiniz, həm də bunları belə deyək, icra edə bilərsiniz. Belə, danışdıq 3 statistikanın tətbiqindən. Mənə elə gəlir ki, birinci tətbiq, primitiv statistika, bu hamıya lazım olan bir şeydir. Ən azından ali təhsili olan hamıda bu statistik belə deyək, yanaşma, statistik bilik olmalıdır ki, ən azından biz statistik yalanlara aldanmayaq. Yəni, universitetlərdə, istənilən universitetin, məncə, istənilən fakültəsində primitiv statistika dərsi olmalıdır. Ekonometrika, ikinci bir pillə. Bu, sosial elmlərdə əgər siz oxuyursunuzsa, iqtisadiyyat, olsun politologiya və ya beynəlxalq əlaqələr, bu, zəruri bir bilikdir artıq. Yəni, siz bunsuz irəli gedə bilməzsiniz. Çünki istənilən müzakirədəki istənilən bir effekt və ya orada deyilən rəqəm, bunun arxasında bəzi analizlər var ki, siz onları başa düşməlisiniz. Üçüncü olaraq isə dərin statistika, bu, aydındır ki, hamıya lazım deyil. Bu, əsasən, texniki ixtisaslarda lazımdır. Amma bu da yaxşı olar ki, çox dərin dərslər olsun və bunlar ixtisas artırmaq istəyən insanlara da əl çatar olsun. Bu yöndə bəzi universitetlər və bəzi kurslar da Azərbaycanda fəaliyyət göstərir, hansı ki, bu problemlə məşğuldur. Məsələn, Hindistanda bir sosial proqram keçiriblər. Hindistanda baxıblar ki, bir regionda məktəbə qızlar oğlanlardan çox-çox daha az gəlir. Və təxmin ediblər ki, buradakı effektin, bunun səbəbi əsasən məsafə faktorudur. Qızlar üçün məsafə çox uzaq ola bilər, bəlkə onların ailələri fikirləşir ki, bu artıq zaman itkisidir. Və bunu dəyişmək üçün dövlət qərar verib bu qızlara velosiped hədiyyə eləməyə. Qızlara velosiped hədiyyə eləyiblər, bir il keçib. Ancaq eyni zamanda bura həm də iki dənə mütəxəssis cəlb eləyiblər, iqtisadçı, ekonometrika mütəxəssisi. Və bunlar proqram gedişatı boyunca data toplayıblar və proqramın effektivliyini ölçməyə çalışıblar. Nə ehtiyac var bu insanlara? Qızlar həqiqətən də görsənir ki, məktəbə daha çox gəlməyə başlayıblar. Amma sadəcə bu rəqəmə dayanmaq olmaz. Çünki adicə həmin proqram boyunda oğlanlar da məktəbə daha çox getməyə çalışıblar. Bu, artıq siz bir neçə illik proqram edirsinizsə, elə trendlər ola bilər ki, onlar qlobal trendlər ola bilər və ya başqa səbəblərdən dolayı ortaya çıxan trendlər ola bilər. Ona görə burada istifadə olunan metodlar sadə statistik deyil, ekonometrik metodlardır və bunun üçün onlar məqalə yazıblar və bunu belə deyək, rəyli jurnallarda dərc ediblər ki, digər ekonometriklərdə bunlara baxıb rəy bildirsin. Bunlar təhsilə bağlı olan təkliflərdir, belə deyək. Bir ayrı təklif də elə Hindistan misalında görsəndiyi kimi dövlət üçün bir təklifdir ki, dövlət proqramları, belə sosial proqramları, məsələn, təqaüd və ya sosial yardım və ya digər proqramları etdikdə, icra etdikdə, yaxşı olar ki, onlara həm də mütəxəssislər cəlb edəsin. Ekonometrika mütəxəssisləri, statistika mütəxəssisləri ki, onlar bu proqramların effektivliyini ölçsün. Bunlar qısa müddətdə də ola bilər, uzun müddətdə də. Çünki dövlət günün sonunda sonlu resursları olan bir yerdir. Ona görə orada artıq bürokratiya rol oynayır, hansı proqramlar, hansı proqramlardan daha üstündür və s. və s. Ona görə burada da statistikanın rolu böyükdür. Elə Hindistan misalında mən bilirəm ki, həmin araşdırmanı edən ekonomistlər də elə həmin Hindistan vətəndaşları, Hindistanlılar idi, belə deyək. Ona görə mənə elə gəlir ki, belə deyək, təhsil biraz da daha çox rol oynamağa başlayır burada ki, bizdə belə kadrlar yetişsin, ekonometrika bilənlər, yaxşı analiz eləyə bilənlər. Bir də son olaraq bir şey əlavə eləmək istəyərəm ki, açıq data qurumlarda olsa, vətəndaşlar da burada biraz iştirak eləyə bilərlər. Belə deyək, məsələn, Bakı şəhərinin elə bayaq ki, danışdığımız nəqliyyat problemi haqqında datalar, əgər açıq olsa, deyək ki, tələbələrə yarışmalar keçirilsə ki, tələbələr gəlsin yarışmalarda bu problemi həll eləməyə çalışsın, yəni alqoritmləri düzəltməyə çalışsın və beləcə hamı burada bir həll üretməyə çalışsın. O da mənə elə gəlir ki, bizə çox kömək eləyər.
We'll be right back.